bərk məişət tullantılarının idarə edilməsi, küçə işıqlandırma sisteminin və ictimai nəqliyyatın yenilənməsini nəzərdə tutur. Gəncədə Yaşıl Şəhər layihəsi bu üç mərhələ üzrə həyata keçiriləcək. Küçələrin işıqlandırılması ilə bağlı layihə üzrə sazişlər artıq imzalanıb. Avropa Yenidən Qurma və İnkişaf Bankının Yaşıl Şəhərlər proqramına ölkə başçısının təşəbbüsü ilə ilk Gəncə şəhəri qoşulub. Yaxın vaxtlarda şəhərin 274 küçəsində 17 min ədəd yüksək texniki göstəricilər və davamlığa malik LED lampaların quraşdırılmasına başlanılacaq. Yeni işıq dirəklərinin bastırılması, 50 kilometrdən artıq kabel xəttinin çəkilməsi və 371 elektrik kabinetinin quraşdırılması da planlaşdırılır. Bununla yanaşı Gəncə şəhərində küçə işıqlandırılması ilə bağlı avtomatlaşdırılmış idarə etmə sistemi qurulacaq ki, bu da elektrik enerjisinə 76% ədək, elektrik enerjisi sərfiyyatına 76% ədək qənaət etmək imkanı verəcək. Layihənin investisiya dəyəri 15 milyon avrodur. Yaşıl şəhərlər layihəsi Gəncənin ekoloji vəziyyətinə müsbət təsir göstərəcək. Bunun üçün şəhərin bərk məişət tullantıları idarə ediləcək. Tullantı poligonunun ətrafının hasarlanması və yaşıllıq zolaqlarının salınması nəzərdə tutulur. Üçüncü mərhələdə isə şəhərin ictimai nəqliyyat vasitələri yeniləcək. Qeyd edək ki, Yaşıl Şəhərlər şəbəkəsində dünya üzrə 56 şəhərin adı var. Gəncə ölkəmizdən bu layihəyə qoşulan ilk şəhərdir. Xaliq Qurbanlı, Fuad Quliyev, Rövşən İlyasov, ASTV Xəbər.